mən isə qərtəmin vur etdiyi. İrəvan və Ankara təkrar danışıqlar aparmamalıdır, prosesin dinamikasını artıran konkret addımlar da atmalıdır. Ermənistan kütləvi informasiya vasitələrinin verdiyi xəbərə görə, bunu Ermənistanın baş naziri Nikol Paşinyan mətbuat konfransında deyib. O, hər iki ölkənin xüsusi nümayəndələrinin fəaliyyətinin vacibliyini, Ərdoğanla birbaşa danışıqların əhəmiyyətini vurğulayıb və yaxın vaxtlarda sərhədlərin açılacağına ümid etdiyini qeyd edib. Stat. Näqliyyat əlaqələri nəzərindən regionun lojistik əhəmiyyəti dəyişir, daha vacib rol oynayır. Ermənistanla Türkiyə arasında sərhədlərin, o cümlədən dəmir yolunun açılması qlobal əhəmiyyət daşıyacaq. Həmçinin Azərbaycanla Naxtəvan, İranla, Azərbaycan, Ermənistanla, Rusiya arasında əlaqələrin inkişafında əhəmiyyətli olacaq. Statın sonu.